Ana bir dənə mənə bax, bir dənə şey göndərirəm bura bax. İnanırsan ki, gəlmişəm evə, baxıram şeyə divara, divarda gör milçəklər görünüz toplaşıb. Sən Allah. Qızım divara milçək qonub mənə eləyirsən. Elə belə hər nəyə mənə deyir. Tualetə gələndə mən də tualetə girirəm. Nə işim var tualetdə? Milçək donub qonub divara, bunu öldür də. O zaman anlayacağım buralar. Çıxılışaz elə bil. Mən bilmirdim ki, mən bilmirdim. Mən indi atım bax, sonra deyərsən mənə. Gözlə bir dəqiqə. Qızıl daş başına bu nədir? Ora şirə tökülür belə. Qeybdən gəlir bu nədir? Allah, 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 Allah. Bu nə möcüzədir, bu nədir? De, özü ürək şəklində deyir bu. O hamısı bilsəydi. Bu necə şey? Ora şirə tökülüb, tökülüb amma patoloqun yuxarısına az qalır, şirə olar. Allah bu möcüzədir qızıl. Əl vurma sən Allah bir şey olar. Özü necə gəlib, özü belə gedər. Nə möcüzə var səni tapır, daş başıma düşsün. Səhər-səhər dur yerindən dur. Misale bir də sənə sat xəbər göndərdi. Bu da divarda möcüzə. Bir də bir vaxtı qarışqa basmış evin, indi də divara ürək şəklində qonub. Ana, nə möcüzə? Deyirəm milçək qonub, deyir divara möcüzə. Nə edim indi ona? Qızlar gör nə deyirəm, bir cümə axşamıdır, daş başıma düşsün. O belə deyirlər, öləndə kim biri milçək sifətində gəlir, biri arı sifətində gəlir. Bunlar ölənlərdir. Aç əlini, pəncərəni aç, dua elə, ay Allah, bunlar ölülərdir. Gəl, nə niyyətlə gəliblər mənimlə, belə də getsinlər. Allah rəhmət etsin sizə. Çıxın gedin. Allah'a yalvar, imama yalvar, bir qeyb çıxsın getsin. Aç pəncərə qapını. Bu nə bəladır tutdu bizi bir dəfə. Səfər bax, hardan çıxdı? Oo. Dəli olacam Allah'a üçün bu evin içində axırı mən. Bu nə bu ölülər harda? Sən bir qəribə cür adamı dəli eləyərsən, hə? Yasin oxuyum orada, ay, qalım orada bir dənə Yasin oxuyum. Bəlkə Yasin üçün gəliblər. Bir cümə axşamı dör özdə. Üçüncü Qabağımda, qal qabağımda. Allahı çağır, imamı çağır, peyğəmbəri çağır. Ay Allah, nə ürəklə, nə niyyətlə gəlmisən, belə çıx get mən bu evimdən. Bir rahatçılıqla. Yasin zat demə Allah sənə qəzəb eləyər. O, bu qeybdən gəlib bizə bilir bu qeybdir də. Daş başı, bax hələ ürəkdir. Formasında ürəkdir. Bu nədir bu? Elə bir şey mıncıq kimi onu toxuyublar ora. Bu nədir? Allah imama dua elə ki, Allah çıxsın getsin. Be gəlir, beləsinə gəlirlər. Deyir, ölülər gəlir. Bu gün cümə axşamıdır, sabah cümə axşamıdır. Axırı bir cümə axşamı var da ha, həftənin içində. Daş başı, hamı səni tapır. Ana, getmişəm, qalmışam qabağında. İndi bir səfərim bir şey oldu, ox şəklində girdi ora. Bir dənə buna bax, mən dəli olacağam. Mənim gözüm nələr görür. Gəl də burdan şey eləyənə qədər gəl də. Qıza daş başı, ürəyim partlayır mənim. Hara gəlir? Mən qorxuram. Mən gələ bilmərəm mən belə şeydə. Qıza bu Allahın möcüzəsidir. Bax, ox da girdi onun ürəyin içinə. Onlar hamısı milçəkdir. Bir dənə də yavaş bu da bu böyürdən gəlir milçək. Başı görsənir. Sən görürsən, görmürsən bilmirəm. Allah, Allah, Allah möcüzədir. Qıza o TikTok nədir poxt yəni. Hamı millətə xəbər verirsən ki, aç bir TikToku göstər cəmaata. Bəlkə biri bir şey deyərsən daş başıma düşsün. Bu nə möcüzədir qıza? Oxdur orada ürəyə girib milçə doludur. Allah, ay Allah, dəli olacağam mən, ay Allah. Bağrım çatlayır. At TikToku, at, at. Risalə, gör nə deyirəm, bağrım çatlayır. Mənim bir dənə soruşacaq adamım var, Yaqutdur. Bu şəkildə fırlada bilmirəm, belə ata bilmirəm Yaquda. Atardım bəlkə Yaqut bilər bu nədir. Deyər mənə hə yoxum. Yaqut belə şeydə yaxşıdır. Mən haran tapım Yaqutu, mən neyniyim? Gedim mən o gedim telefonu gedim Yaqutçulara. Canım öləsən mən neyniyim, haran tapım Yaqutu, ay Allah. Nə oldu Yaqut zəmr idi, mənə başa salardı. Yaqut bilər, 100% Yaqut bunu bilər. Yaqut bilir bir şeylə milçəkləri tutmaq lazımdır. Yəni milçək qonub indi kimi onlara belə şey. Qızı Yaquda deməyə mən deyirəm gəl bir dənə bunları çək, çək, itələ getsin. Poz bunu, mən qorxuram. Mən nə edirəm ki, Yaqudu deyəsən, nə eləyəsən? Sən gərək virus S Azərbaycana yayasan. Mən sənə deyirəm ki, anamsan, sir saxlayansan, mən, axı neçə ilini yaşayırsan, 70 yaşın olsa görməmsən indi kim belə. Və bu həyatı ömrü boyu təcrübən olmayıb yəni sənin. Qıza gör nə deyirəm. O vaxt üçün bizim də 70 yaşım var. Düzdür, 70 yaşım olacaq mənim. Olacaq. Onu bütün aləmə car çəkdi. İkinci ki, bizi o vaxt milçə, bizdə qara milçə olurdu. O da poxa gəlir. Kim pinti deyirdi, pinti, xorez qoyurdu ağzı açıq, qara milçə gəldi. Da ürək formasında gəlməyib bizə. Mən də ona o görə deyim ki, Yaqutdan bir də öyrənim görüm nədir, nədir baxır, axırı biri bilər də sən yığmısan ona bunu demirsən, hə? Deyirsən mənə dəli eləyirsən, mən də Yaqutdan soruşum. Başqa kim var burada? Bizi o vaxt milçə sənə başa salıram. Dönə dönə kər köpə söyüşə də gəlsəm. Qara milçə gəlirdi poxa. Bu nəyə gəlib? Ana tostoranı bir götür gəl də. Tostoranı bir götür, sibirki bir götür gəl. Gəl bir şey elə bunu bir şey elə bunu çıxsın getsin. Gəl duvaza da oxu, gəl onun altında bir duva dinən, duvasanı elə, əlləri bas göyə, yalvar bir şey elə, sən elə. Yaşlı adamsan, sənin şey eləyərlər. Bəlkə sənin qohum əqrəbindir bunlar. Hə? Nə deyirsən sən tostoranı götür. Mən milçə yığanam. O dərman verən kişilər var, binaları gəzdirir. Mən onlardan ha. Tostoranı, tostoran sizdə yoxdur. Öz tostoranla bir də götür çək, tök qırağa da. Yox, mən burada tostoran götürüm, əlimə gəlimsə milçə şeyə, yığmağa. Dəlisən sən? Mənim qonaqlarım, belə mənim qonaqlarım ölüb, dədəm ölüb, nənəm ölüb, bir də qardaşım, başqa kim ölüb? Pes sənki ilə mənki yəqin bir yerdə də evli eləməz. Çoxdur bu. Səfi qızı, Səfi qızı tostoranı onu neyim pox eləyirsən? Elə at da mən bir də buyurun ora əlimə tostoran götürüm, nahara getsən qızım bilə milçə yığmağa. Kül başıma. Mən burada qalmışam. Deyirəm ki, anam gəlsin, anamı istəyirsiniz, nə istəyirsiniz. Görürəm orada səs belə eləyirlər. Elə biz sən istəyirlər. Başa işləmirsən Allah'ın olsun. Vız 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 vız. Sona istəyirlər. Sən dedilər anı bıçağı. Mən gəlmirəm. Mən belə şeydən qorxuram. Gəlmirəm. Nənə onu qopardım, yapışdıramaq ki, milçə döybə ki arıdır. Vursun, şişirtsin mən bir yerimi, onu qalım bu yaşımda başıma döyə-döyə. Özün onu tosuranı yavaş yavaş çək. Yaqud etdim, zəng edim, Yaqud evdə yoxdur, axşam çağa gələcək Yaqud. Yaqud gəlsə Yaqudu götürürəm, gələrəm indi. Yox, dua oxu, Yasin oxu. Mən dua oxu, Yasin oxuya bilirəm. Səfi qızı Səfi. Özün neysə elə də. Yaxşı yalnız ananı çağırma. Belə pis bəd xəbər olanda ananı çağır, gəl ana. Tosuranı götür gəl. Yox, avtomatımı götürürəm, gələrəm indi ora. Hamısı onları güllələyərəm. Ay gizbəsən, mən görüntünü yığıram, mənə göstər də. Hə. Göstər mənə, ətin qızı. Mən baxım sənə deyim də, niyə açmısan? Ad boy, ad boy, ad boy gedir. İnternetimizi kəsiblər, megabaytla amma asa bilmirəm. Yığma mənə əsas güzbaya ilə səs göndərirəm sənə. Onda mən gedim göy yığa bilsəm, yığa bilmədim, axşamı gözləyirəm, gələrsən yığarsan. Ya saxlayım torbada, verirəm sənə, sən atarsan. Sənə adını çəkirəm ki, ana deyən kimi zzz belənçi elə. Mənə bir sona dillə, day nə dillə. Hər şeydə bir şey elə. Ca anaya bax, demirsən ki, bu evə bir gəlib, bu uşaqlara bir şey elə, nəsə olar, özünü həlak eləmisən, ortaya atıb saçlarını sürmüşə eləmisən. Heç nə eləmisən, mənə burada məsləhət vermirsən. Mən nə gəlsə olsa sənə baxanda gəncəm. Ya qadın xeylağı, gəlin xeylağı mən çəkincənəm. Demirsən ki, uşağa bir şey deyərlər, uşağıma əsas mənəm, gələm anaya, mənə nə olar, olar, mən həyatımı yaşayıb dünyanı görmüşəm. Gəlim özüm çıxadım oradan, burada mənə məsləhət versə eybi yox. Gəlib eləmə, gəlib eləmə, özüm şey deyərəm. Qal, dua elə. Deyirəm, Allah sizi rəhmət eləsin. Gəlmisiniz, nəyə görə gəlmisiniz? Nə niyyətiniz var? Allah qəbul eləsin. Çıxın gedin mənim evimdən. Belə dua elə qoçusuna getsinlər. Cuma axşamı gələrlər də. Sabah cuma axşamı sabah gələrsiniz. Məni yığma, məni dəli eləmə, məni pis günə qoyma. Bəsdir də, öldüm axı mən. O, sən evdə gəl, get qabağında qal dua elə. Allahdan kömək istə. Çıxsına getsinlər. Sabah cuma axşamıdır, qapını at, pəncərəni açmazsan, hardan gələcəklər? Oturduğumuz yerdə balaya düşmüş ya Allah, poxa düşürük, poxa. Poxa düşərsən bizə bax buna deyiblər. Biz belə poxa düşürük oturduğumuz yerdə. Yığma məni qurba olun, bax milçəyin qabağına verim özümü. Aa, sən get yalvar, yaxar, belə düş milçələrin ayağına da neyniyə? Düş bir yalvar, yaxar, çıxsın getsin də. Sənə mənim canım da qurban, gələrəm, anı, necə gəlim indi mən? Necə gəlim axı? Gəlim, gəl milçəyin qabağında, o mənə qulaq asmaz. Sən üçün gəlir, sənə qulaq asar. Mən gələ bilmərəm, başıma dönüm, qurban olum, gələ bilmərəm. Mənim başqa iş istəyirəm, canımı da qurban verim sənə. Gəl milçəyə özümü qurban verim, milçəyə qurban olum sənə get. Nə niyyətlə gəlib o, nə ürəklə gəlib o. Biraz yedi yalvar, yaxar, yavaş yavaş qeybə çıxsın getsin də. Pəncərə qapını açıq qoy, bağlama. Bu çıxsın getsin, valla gedəcək. Sən belə elə, gedəcək. Sabah cuma axşamdır gələr, Allah onları vurub qapını açmazsan. Deyirəm, Yasin oxuduram siz üçün. Allah sizi rəhmət eləsin. Çıxın gedin bir dənə, itin gedin buradan. Yaxşı, eybi yox, eybi yox. Sağ ol. Mənə belə bir göt yeli vermə, demək ki, ki, hə, yaxşı, sağ ol. 2 saatdan əng vururam. Gedirəm mən Yaqutçuna, gedim Yaqutçuna danışım. Ətraflı bu şəkilləri də Yaquda göstərim. Görüm mən mənə nə deyir, mən axşam səndən danışaram. Yaxşı, onda açsın pəncərə qapını. Onlar getdilər bir də mənə xəbər elə. Çıxan kimi pəncərə qapını bağladı, açma.